Rusiyanın Azərbaycan əsilli reperi Baxti ilk həyat yoldaşı Fərqanə Qasımovanın döyməsi ilə bağlı iddialara münasibət bildirib. Primetime.az xəbər verir ki, ötən ilin avqustda Fərqanə ifaçı ilə evli olduqları ərəfədə ona qarşı dəfələrlə zorakılıq etdiyini bildirib. O deyib ki, Baxti onun saçından tutub sürüyüb, qollarını burub, ona əl qaldırıb. Verilişlərin birində qonaq olan reperi aparıcı bununla bağlı sual ünvanlayıb. Musiqiçi, niyə çıxıb özünüzü müdafiə etmədiniz sualına insanlar haqda pis danışmayacağım, istəmirəm, özümə haqq qazandırım, kimin qarşısında Allah hər şeyi görür cavabını verib. O daha sonra bu hadisədə medianı günahlandırıb. İkinci toyum olanda medianı zala buraxmadım, qonaqlardan da xahiş etdim ki gəlinin şəklini yayımlamasınlar. Ondan sonra jurnalistləri məni vurmağa səbəb lazım idi. Nəticədə müsahibə üçün onu tapdılar. Xoş deyildi, çox sakit insanam, amma həmin açıqlama xoş olmadı. Həyat yoldaşı da sakit insandı. Ona görə də biz onun müsahibəsini oxuduq və durub dənizə üzməyə getdik. Buna görə heç bir addım atmadım. Önəmli olan hazırki xanımımdır. Məni sevir, inanır, bəsimdir. Vəkillərim də dedi ki, onu məhkəməyə verib təzminat ala bilərik. Sual verdim, nə üçün? Pul qazanmaq istəyirsiniz? Mən sizə onu verəcəm. Ən son xəbərləri Primetime.az-ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.